Dəyərli müştərilərimiz, xoş gördük sizləri. Binə qəsəbəsində, Binə mərkəzdə gözəl belə 5 otaqlı evimiz çıxıb satışa. Evimiz kupça paketdir. 2,4-ün içində yerləşir. Çox bir gözəl yerdə yerləşir. Magistral yola yaxın. İnşallah keçən evimizin içinə, evimizlə tanış edeyim sizi. Girəndə belə koridor sistemlidir evimiz. Yer istipol. Həqiqətən gözəl dizaynlaşdı. Mətbəxdir. Genişdir, maşallah olsun. Mətbəx çox genişdir. Sanitar sanuzel qovşağıdır. Aksesuarlar ki, tam hazır. Belə kombi yeri. Burada bir yataq otağımızda. Evimiz həqiqətən ideal, çox zövqlə dizaynla tikilib. Bu da qonaq otağı, maşallah olsun. Qonaq otağı da çox böyükdür. Bu evə pul verməyə dəyər. Evimiz yenə də bıçağı paketdir. Keçən inşallah ikinci mərtəbəsində tanış edim sizi. Evimizin ikinci mərtəbəsidir. İkinci mərtəbələr tam istipoldur. Pilləkənlər kimi, yəni termoqranitdir hər bir şey. İkinci mərtəbənin sanitar sanuzel qovşağıdır. Burada bir yataq otağımızdır. Maşallah olsun, yataq otaqları çox genişdir. Zövqlə dizaynla işlənilir. Burada bizim üçüncü yataq otağı. Bu da dördüncü yataq otağı. Buradan terasa da çıxış var. Yağış olduğu üçün göstərmirəm bura. Bu evimizin qiyməti, dəyərli müştərilərimiz, çox əla bir qiymətə çıxıb. Evimizin qiyməti 165 min manatla çıxıb satışa. Kupça paket dediyim kimi. Allah xeyir versin.